Salam. Bu gün sizə blok və burax imtahanlarına dəstək məqsədiylə 5 suallıq bir video təqdim edirik. Video başçı suallar 5 sualdan ibarət ola bilər. Yəni testlər 5 sualdan ibarət ola bilər, amma testin içərisində sizə lazım olan bəzi əlavə məlumatlar da deyiləcək ki, düşünürəm ki, imtahanda bunlar sizin üçün daha vacib olacaq, inşallah. Bu belə ə e, bu dəfəçi suallara, yəni beşlik sualın duzunu istiotunu biraz artıq edəmişik ki, daha maraqlı olsun. Çünki biz YouTube-da öz videolarımızda analiz etdikdə görürük ki, ən çox izlənilən və sizlər tərəfindən ən çox maraqla qarşılanan videolar, yəni çətin və düşündürcü suallar daha çox diqqət çəkir. Təbii ki, bu da normal, çünki çətini edə bilən insan asan üzərində elə bir əziyyət çəkmir. Belə Növbəti videomuzdakı testlərin daha çətin olmağını istəyirsinizsə, aşağıda fikirlərinizi bildirin və videolarımızın imtahan gününə kimi davam etməsini istəyirsə, kanalımıza abunə olmağı da yaddan çıxarmayın. Bunun əlavə daha bir xəbərim var. Demək, əgər siz bu testləri PDF olaraq əldə etmək istəyirsinizsə və eyni zamanda əlavə olaraq bizim dəstəyimizi istəyirsinizsə, həm mətnlər baxımından, həm mətnlərin izahı baxımından əlavə dəstək verməyimizi istəyirsə tam olaraq ödənişsiz, yəni bir qəpiyisiz sözlə qara qəpiyisiz sizin üçün WhatsApp qrupları yaradırıq. E, deməli həmin qrupları aşağıda link qoyuruq. Həmin linkdən keçid edərək qoşula bilərsiniz həmin qruplara. Qrup bağlı qalacaq. Siz nə isə yaza bilməyəcəksiniz. Sadəcə bizim addığımız məlumatlardan istifadə edəcəksiniz. E, belə. Bu düşünürəm ki, sizin üçün daha faydalı olacaq inşallah. İndi Əgər siz belə eləyə bilərsiniz, keçid eləyib sınağımızı oradan işləyə bilərsiz. Sınağı oradan işləyə bilərsiniz. Və ə, sınağı işlədikdən sonra artıq cənab burda cavablara baxa bilərsiniz. Bu sizin üçün daha yaxşı olar. Yəni məsləhətim budur, ya istəyirsiniz ekranı dayandıraraq məndən bərabər işləyin. 1-ci sual. Siz öz cavabınızı verin siz cavabınızı e, lap yazın aşağıda 1 deyək ki e y variantı hər hansı variant cavabınızı yazın sonra mən izah edim ondan sonra daha görə yazdınız doğrudur yoxsa yanlışdır amma cavabı dəyişmir. Yaxşı. Hansı nümunədə əvəzli özünə aid, aid olmayan məqamla işləmişdi. Normalda bu tip suallar bizə e, məsərlərdə təqdim olunur, nəbilsən, feyl sifətdə təqdim olunur. Yəni bəzi yerlərdə bu tip suallar təqdim olunur, amma e, demək olar ki, özünə aid olmayan məqam bütün tixlsələrində var. Görək indi əvəzlikdə bizim qarşımıza necə çıxır. Bax, e, burada nə var? Bunun testimizlə əlaqəsi olmasa da kömək məqsədilə deyəcəm sizə. Hava elə istəyirik ki, burada elə sözü İsti sözünün qarşısına gəlib. İsti sözdə sifətdir. Sifətdir. Demişik ki, eee, tutaq ki, zərf əlamətə də aid ola bilər, felə də aid ola bilər. Yəni hərəkətə də aid ola bilər. Burada elə, yəni zərfə vəzifə etmiş əvəzlikdir. Eee, niyə zərfə vəzifəlib? Çünki bu elənin yerinə, elənin yerinə. Hər hansısa bir zərf olsaydı, həmin zərf nə olardı? Hər hansı bir söz olsaydı, həmin söz nə olardı? Zərf olar. Çünki elənin izah elədiyi söz əlamətdir. Demək, elə sözü burada istinin, yəni əlamətin tərzini bildirib. Yəni zərf əvəzliyi olaraq da tərzi bildirib, daha doğrusu tərz bildirən sözü əvəz edib. Elə tərz bildirib də deyə bilərsən, tərz bildirən sözü əvəz edib də deyə bilərsən. Sintaktik təhlil etsəndə belə eləyəcəksən. İstidi xəbər, elə tərzdəki zərfli içəridə mübtəda. Ciddi Bu özcəni burada hər hansı bir, yəni özünə aid olmayan hər hansı bir cəhət yoxdur. Yəni ona aid olan bir cəhətdir. Zərfi əvəz etmək ona aid olan bir cəhətdir. Başqa bir məqam görmürük, ona aid olan bir cəhət kimi. Kəndin üstünə qış aldığını, bayırda qar boran olduğunu adam heç ağlında gətirmirdi. İkinci bir əvəzi olmadığı üçün A variantından əlimə üzürəm. Özüm qaranlıq eləmişəm ki, özüm kim? İşlənin əvəzi nədir? Təyinə əvəzi. Nə ilə işlənib? Mənsubiyyətinin və ismə vəz edib. Hər hansı bir belə deyək də qaranlıq bir hal baş verməyib də normaldır. Həmişə gördüyüşi bu gün də görürüb. Bu o deməkdir ki, yəni e, sən, natiq müəllimi həmişə nədə görürsə, necə görürsə Azərbaycan mövzusunu izah eləyir. Yəni fənninə aid hər hansı bir izah edir. Yəni video çəkir, test izah eləyir, hər nəsə fənnə aid bir işlə məşğuldur. Birdə görürsən ki, Natiq mənim başdır fizika izah eləməyə. Və burada nə hansı iş görür? Dərs desə də, özünə aid olmayan, yəni özünə düşən, özünə düşməyən işlə məşğuldur. Aydındır nə demək istəyirəm? Burada da əvəzlik eləmədiyi bir şey eləyib. Bunu eləmir də əvvəllər, bu dəfə elədi, beynin çöndü elədi. Yaxşı? Amma siz imtahanda eləminizə şeylər. Eliyənləri tapın yanına. Yəni. İçəri girən kimi məni şəxs əvəzi idi. İsməvəz eliyib, təsirli hal alınışdırınıb, hər hansı bir sıxıntı yoxdur. Amma mən onu görüm. İçəri girən kimi məni görməsin, amma mən onu görüm. Deməli, görüm kim mən? Mübtədadır. Mübtəda yerində işlənib, şəxs əvəzi idi. Onu şəxs əvəzi idi, təsirli hal alınışdırınıb, bitişli sabit alınışdır. Yəni özünə aid olan cəhətlərlə işlənir də. Həmişə gördüyümüzü görürük çərintli variantına. Həmin il bizim əvəzillərimizin içərisində belə hallar var. Düzdür. Eee bu tip sözlər, yəni həmin il idi, bu il idi, bu tip sözlər normalda, yəni zərfin tərkibi səsi kimi götürmək daha doğru hesab olunsa da, amma dərslik faktiki olaraq bu tip sözləri bu il idi, nə bilim, eee o ildi. Həmin il bu tip sözlər dərslik açıq ağlar tapşırıqlarda nə götürür? 6-cı sinifdə e, əvəzliy olaraq götürür. Əvəzliy olaraq götürdüyü üçün bizim deyəcək elə bir sözümüz yoxdur da, nə nəyə bilər? elə götürür. Bu belə. Həmin il cəhddə, yəni belə deyək də, əvəzi, əvəzli. Zaman məzmununda isimdən işlənib zərfli yarada bilər olur da. Həmin il bu il Yəni burada hər hansı bir sıxıntı yoxdur. Bu da gördüyünüzdür. Bütün kənd bütün təyinə vəzidi. Sonra kənd isimdir, əslində. Yəni təyin vəzifəsində işlənib, sifətə vəz edib, nə bilim, hallanmayıb, özünə aid olan işi gördü. Qaydırıq gəli. Bizlərin bir adəti var. Bizlərin bir adəti var. Qonağa öncə çay, sonra yemək verirlər. Bağ. Burda biz əvəzliyi biz əvəzliyi. Normalda necə işlənir? Bağ. Normalda necə işlənir? Bizlərin adəti, adəti nədir? Mənsubiyyət, in nədir? Yəliyal. Hə? Normalda mən və biz əvəzlikləri necə hallanar? Bizim, mənim. Amma burda nəyəniyib? in kimi işlənib. Yəni normalda mən və biz əvəzliklərində im görməli. Amma indi im görmürük, həm əvəzliyi görürük, həm də im görmürük, in görürük. Deməli nə eliyib? Özünə aid olmayan məqamla işlənib. Yəni özünə düşməyən bir işlə məşğul olub. Başına güc edib. Cavabımız nədir? C variantı. Baxırıq ikinci sualın izahına. Verilmiş nümunəyə bağlı səhfləri müəyyən edin. Nümunədə bizə iki hissə təqdim olunub. Birinci hissə, ikinci hissə və həmin hissələri biz uyğun şəkildə qiymətləndirməliyik. İndi onlara baxarıq. Deyir ki, yalnız bir cümlə üzvü ilə sintaktik əlaqə girmişdi. Baxın, bununla bağlı sizə bir kömək edeyim. Qeyd dəftərinizi açın. Açmamasan, vay vay vay. Jet Gətir, get videonu dayandır, qeyd dəftərini götür, gəl buna bax. Hə, qeyd dəftərindən gətirdiz. Yaxşısız, mən gətirmədim axı. Əcəb elədin. Onu da başa yaz. Demək, hansı cümlə üzvləri bir-birinə sintaktik əlaqə qirməz? İkinci dərəcə üzvlərdən tamamlılıqla zərfliyi bir-birin görən gözü yoxdur. Zəhləsi gedir bir-birindən. Aydındır? İkisiz də ikinci dərəcə aldı axı özü ikisi də ikinci dərəcədir. Yəqin ikisinin də o mübtədana xəbərin yerinə keçmək deyə bir niyyəti var. Heç biri tamaha başlarına düşüb, heç biri qabağa gedə bilmir. Hə? Belə. E, bu tamamlıqla zərfliyin dediyim kimi bir-birinə xoş gəlir. Onca bir-birinə sintaktik əlaqə girmir. Ona görə də biz həmişə tamamlılıqla zərflik arasında məhəkkəm məsələsində qatıp qarış, qarışdırıq, aləm bir-birinə, amma başa düşmürük ki, bunlar heç bir-birəyə nə yola gətirmir. Biz necə yola gətirəcəklər? Bu öz yerinə tamamlılıq, zərflik, iki düşmən. Sonra başqa nə var? E, baş üzvlərdən. Mübtəda çox kaprizlidir. Çox kaprizlidir. E, xəbərlə əlaqə girir. Xəbər yəni də, yəni xəbərsiz də bu onun yanında da həmişə onunla əlaqə girir təy ilə də əlaqə gedir, çünki işinə yarayır da. Təyin qısası müftədən nəyin əlaqə gəldi? Xəbərlə və təyinlə. Tutaq ki, bu uşaq gəldi, hansı uşaq, bu uşaq. Xəbər nəyə əlaqə girir? Uşaq gəldi. Demək olar, amma deyək ki, bu uşaq kənddən gəldi. İndi dey görüm, uşaq kənddən demək olar olmaz. Uşaq məni olmaz. Yəni uşaq məni götürdü. Uşaq məni alınmur, cümlə qırılır. İtir, cümlə olunur. Cümlə də olmur, söz birləşməsi heç olmur, əlaqə girmir, ona görə heç olmur. Sonra bu öz yerində. Ə, təyindən danışmışamsa, təyind alverçidir. Bildiyin alverç. Yəni harda bir cümləvi var, yəni harda satılıq nəsə gördü, özün alır onu. Harda bir məhsul gördü, gedir onu almaq istəyir. Neyin təyin Bütün cümlə üzvlərini təyin edir, özün belə təyin edir. Yəni pulsuzduqdan özün belə satır. Öz, öz təyin yoldaşına götürüb satır. Yəni belə bir sifəti var. Xəbər də elə xəbər də təyin ağaldır. Yəni ad, adı adı üstünə xəbər. Hə? Xəbər də bütün cümlə üzvlərinə əlaqə girir. Mütəda ilə, əsas mütəda ilə, sonra tamamlıqla, zərfli ilə, özü ilə belə əlaqə girir, özü ilə belə. Yəni tabesizliyin əlaqəsində ola bilər də. Yəni O mənim dostum, qardaşımdır. Əlaqə girir. Belə. İndi gəlin burdakı vəziyyətə baxaq. Yalnız bir cümlə üzvünə istinad et Əlaqə girmişdir. Bundan söhbət gedir. Yəni ana dili məhv olar kən. Gəlin cümlə təhlil edək. Məhv ola nə xalq, nə zaman ana dili məhv olar kən. Dedi ki, zərfli mübtədan əlaqə girər. Mübtədan zərfliyin zəhləsi gedir. Əlaqə girmiş kaprizni Təyinlə xəbənə ləqə gəlir, ancaq həm də ilə ləqə gəlir, o heç. Özüncüdə çəkir qabağa. Belə. Deməli, e, zərfinin əlaqə gələrmi, girməz. Burada nə yazılıb? Yalnız bir cümlə zünələqə gəlmişdir. İsbatını edək. Ana dili məhv olarkən məhv olar. Uyğun gəlir də. Amma ana dili məhv olan xalq qırıldı qaldı. Nədir bu heçsən? Deməli, bir cümlə zünələqə girib, o da xəbənə. Yəni zərfinin xəbər arasında əlaqə olur. Bir doğru fikirdir. Bir atdım getdi. Feli birləşmədir. Söhbət bundan gedir. Bəli, feli birləşmə. Ana dili məhəbbələri ki, nədir? Feli birləşmə. Biz sizə Qızıl qaydalar feli birləşmələr başlığı ilə bir video təqdim etmişik. Həmin videoya yenə baxın. Feli birləşmə deyərkən ağlına dərhal nə gəlməlidir? Məsdar feli ilə bağlama. Burada nə var? Feli bağlama tərkibi. Feli bağlama tərkibidir. Bəli. Ana dili məhəbbələri kimi ana dilinə görə Ana dilə və ya dil məhv olarkən, ana dil məhv olarkən fərqlidir. Kiçə feli birləşmədir, amma tərkizə məhv olarkən olsaydı feli birləşmə deyildi. Belə. Nə də bu feli birləşmədir. Doğru fikirdir. Düz deyir. Bu da yox, bu. Yalnız bu feli birləşmədir. Ona görə də kişə doğrudur. Mənim doğrularla əşim yoxdur, mənim əşim nə ilədir? Səflən oğurlarla. Doğru nəyəşimiz yoxdur, oğru nəyəşimiz var. Gəlin oğru tapaq. Mürəccəb feildir. Bəli. İt chimirəcə fel, məhv olmaq. E, Burda mürəccəf fel varmı? Burada da var. Bəli. Məhv olarkən bax. Bu mürəccəf feldir, məhv olur. Burada da mürəccəf fel varmı? Bəli var. Bəs cavab olaraq götürürəmmi? Xeyr. Niyə? Nöşün. Nöşün, hə? Niyə götürmürük? Ona görə götürmürük ki, altına xətt çəksənizsə, bizə bu veriləb. Bax bu, bu. Hə, bu budur mürəkkəb fel olmaz. Şə, Dana boyda mürəkkəb fel olmaz. Düzdür? Yəni burada baxın içində nitq hissəsi. Ana 1, dil 2, məhfuluq üçün üç, 3 nitq hissəsi var yordu. 3 nitq hissəsindən feli birləşmə yaranar. Amma mürəkkəb fel olmaz. Mürəkkəb felin onun tərkibini. Deməli, bu mürəkkəb fel doğrudur, amma ana dilə məhv olarkən bu mürəkkəb fel deyil. Aydındı? Aydın. Amma tərsdə burada məhv olarkən olsaydı Hə, o zaman götürə bilərdik. Deməli bu fikir nədir? Səf. Çünki ortaq cəhət deyil, ikinciyə aid olan cəhətdir. Cümlənin bir üzvüdür. Hə. Bəhə görə cümlənin bir üzvüdür. Bu nədir? Xəbər. Bu nədir? Zərflik. Cümlənin bir üzvüdür. Bəli, cümlənin bir üzvüdür. Bəli. Nəcəz rondoba burda? Harda olmalıydı? Burda olmalıydı. Deməli nədir bu da? Səf fikırdır. 5. Feli xəbərdir. Hansı da feli xəbər? Bu. Düzdür. Fəil xəbər olarmı? Olmaz. Niyə? Çünki zərflik fəil xəbər olmur. Zərflik, e, daha doğrusu, fəilə bağlama, e, zərflikdən başqa bir şey olmur. Ona görə də, "Yenoboyda çinidən qürürü var, illərlə yaşayıb, yazıb, yaradıb" ona da fəilə bağlama deyə e, zərflik deyə bilmərik. Həcansə aşağıda rəylərdə belə bir sual e, yazılmış ki, "Çev, nə bilim, mən başlayanda dır, filan, nə bilim, nə?" E, Buna bağlı bir daha bir dəfə inşallah ətraflı toxunacaq məsələyə nə zamansa imkan olarsa. E, amma bərabərstan qeyd edim ki, o o fel bağlama deyil. Özünüzü çaşdırmayın. Niyə? Bir deyirsəniz də hoqqa çıxarlar. E, fel bağlama xəbər olar deyirsən ki, yox. Götürür, durdurur, artırır o deyirlər də. Yəni bilirsiz, dilin, dil eee hər hansı bir cümlə işlənəndə o rahat işlənməlidir dilə zor tətbiq etmə, güc tətbiq etmə olmaz. Bunun yəni sən bunu bu cür işlədirsənsə, hər kəs bunu bu cür işlədir demək deyil. Və ya hər hansı bir söz, bir söz uyğun gəlirsə, bu ümumi qaydaları təsir edə bilmir. Bu da ikinci bir məsələ. Yəni chef mən başlayanda da e, nə deməydi? Chef mən başlayan zamandır. Hə, mən başlayan zaman desəm Orda sən zamanı ə, artıq başlayan zaman, mən başlayan zaman kifdir. Hə, bunda başlayan nə götürəcəksən? Fəlsəfə deyəcəksən onu. Yəni kif mən başlayanda deyəndə niyə ə, elə götürmürsən? Hə, demə elə orda zaman ixtiraya düşüb. Başlayanda nə olub? E, feili sifətin orda, feili sifətin isimləşməsi var. Və fəlsəfə isimləşib da yerli alına işlənib. Bitti get ona görə də sadəcə orada nə zamandır, keşmən başlayanda da. Sadəcə orada bilirsiniz zaman sözüyünə işlənir. Zaman sözü getdiyinə görə yenə o zaman sözünü düşünərək qalib orada. Bu tip suallar normalda qəbul heç vaxt düşmür. Yəni rastına çıxmayıb. Bunlara deyirlər Facebook sualları. Yəni belə deyək də baş qarışdırmaq üçün olan suallar. İki mənada başqa araşdırmaqdır. Birincisi kiminsə başını qarışdırmaq, birincisi də öz başını, yəni vaxtını aparmaq üçün olan, bir də kiminsə doğrudan beynini qarışdırmaq istəyirsənsə bu zaman verilən suallardır. Abituriyentlər sizin başınızı qarışdırmaq istəmirəm, yəni narahat etmək istəmirəm. Bu sualla zəiddir, sadəcə müəllimlərimiz bunu izlədiyi üçün məcbur əlavə məlumatlar verməliyik. Belə, cavabımız nə oldu? 3-nə 4. Var elə cavab. 3-nə 4. B variantı. 3-cü suala baxırıq. Heç bir sözlə ən köklü ola bilməz xasiyyəti budur. Belə bir vəziyyətdən gəlirsən. Sevdal sözü bilirik ki, sev sözündən yaranmaz. Sevda ərəb-fars mənşəli sözdür və ərəblərdə də sev yoxdur. Sevmə var, sevilər, amma öz dillərində sevilər. Bizim sevmizlə sevmirlər. Bizim kimi sevmirlər. Yaxşı, getdi. Deməli, sevdanı, eee, belə deyim, sevdanı sadə götürmək, e, düzəltmə götürmək sevdasına düşməyin. O zaman iraq olsun sizin də imtahan sevdanızda, eee, hicran olar. Vüsal biraz gecicədir. Duyğulanmayın. Belə. Qısası sevda nədir? Sadə. Sevda sadədir oxşam sadə nə isə. Sevincli. Nə də bu sevinməyədən yaranan c leksik li leksik. E, Düzəltmədirmi? Bəli. Söz düzəltmə c köklü ola bilər. Söz sadə c köklü ola bilməz. Bu qədər bəsdir. 1 2-dir. Oğurluq. Bax, oğurluq. Oğurluq demir. Oğurlamaq, oğurlamaq da olmaz heç. Oğurluq daçı desəydilər. Oğurluq, oğurluq. Sadə sözdür. Oğur, loqda. Oğur sözü yoxdur ç. Bitti də. Bu məsələ bağlandı. 3 də heç nənin eyni köklü olmaz. 1, 3 daimi, daim sözünü ola bilər. Düzəltmədir. Qanamaq, nə bilim, qansız nə ola bilər? Yəni götürmədik də 3-ü. Qanamaq, e, deməli, qansız düzəltmədir, bəs salam götürəcək. 4 düzəltmədir, götürəcək. Yəni e, ola bilən kimi götürəcək. Ola bilməz kimi biri götürürük, üçü götürürük. Cavab nədir? Bütün C. Nə qədər C oldu? Ha, qurtdu və eee qurtdu. Və yorucu sual tiplərindən, yorucu sual tiplərindən biri də biri də budur. Baxaq. Tələffüz şəklinə verilmiş Qariya sözünü düşünmək olmaz. Öncə bunu nə edəmlsiz? Bunu tələffüz şəklində, nəyin tələffüz şəklində qariya olar. Bax. Qariya sözünün qaraya, sözünün, yəni qara rəngi mənasında və ya başqa qarılar və sair. Düzdür? Bunun və eyni zamanda, eyni zamanda qariya insan qarı var, ha? Bunun da tələffüz şəklində qariya. Yəni rəng qarasında rəng qara, yəni qarıya nəzər saldıq. Bu da qarıyadı. Qarıya insana salam verdi. Bu da qarıyadı. İki dənə qariyamız var. Görək başımıza nə gələcək. Siz hər ehtimala qarşı ikisini də yazın gözünüzün qabağında olsun. Yoxsa bunu tapmaq biraz zəhrlətli olar. Yönlü hallı söz kimi, onlar da yönlü hallı söz kimi qarıya, qarıya nəzər sal. Rəngə nəyə Düz. Sıfat kimi? Qaraya, Renç. e, ee, qara renk. Kırmızıya, qırmızıya, qaraya və s. Rənglərin hamısı nədir? Sifat. Bitti. İşte nər? Sor, ee, sonra insan anlayışı bildiren isim kimi? İnsan anlayışı bildiren isim kimi? E, qaraya da insana. Bak, qaraya, insana. Qaraya salam verdi. İnsan anlayışı bildirən isim kimi? Qarı, qarı isimdir. Kar isimdir. Qoca, yaşlı, ahıl, törpə. Bunları qeyd dəftərinizə yazın. Bunlar nədir? Sifətdir. Amma qarı nədir? İsimdir. İnsan anlayışı bizdir. Ay müəllim, niyə isimdə də nə niyəsi lazımdır? İmtahan gəlib çatdı, 5 gündən sonra imtahan gəlir. Mən yazdım ki, məyə yem niyə bu isimdir? Niyəsi, niyəsi yoxdur, isimdir. Assalam. D variantında nə deyir? İnsan anlayışı zəhlem töküd, nə qədə oxudum mən işi? Necə səbrirsizəm, mən video olmur, mən çatmır. İrəli şey vurursan orada ə, normaldan belə 2 yazıda görürsən orada sıra. Hə. Əbəs adamlarsın. Zərf atərəm. Əşyə anlayışı bildirən isim kimi. Əşyə olar mı qara? Olar. Bax, qara sözü, qara sözü aşın üstündə olur qara. Rəngisdir, hə? Aşın üstünə olaraq hə? qara ən yəni, o rənginə görə qara dəmləri elə bəlkə də sarıdır. Yəni toyuq toyuqatı qaradır. Sarı filanda belə nəsə qara deyə axır. Düzdür? Yəni sadəcə onun üzərinə qoyulan o qarsı bir şey gölləri nəm şabalat da zaddı belə. Yəni, Axşam-axşam lazım idi mənə bu. Nə deyirlər ona? Qara deyirlər. Və ya xod əşya əşya naşdı. Simulation asdı. Bitdi getdi. Əşya naşdı. Get. Əşya naş bu onun özü ismin. İsmi yəni, agent olaraq ona qarad deyilir. Adı qar qarad. Yəni lüğətimiz bunu verib. Mən özümdən çıxartmamışam. Yəni mənim dedəm yazmı banlara. Yəni lüğətdir, alimlərimiz tərtib edib bunu. Onlara deyim, nə sözünüz varsa. Cavab C ola bilərmin baxaq. Əmr şəχlində olan fel kimi, eee, qarıya da məcbur edirsən ki, bu adam qarıya qarısın. Hə, əmr şəχlində əmr şəklinin sonu a-nə, ya-nə bitməz bitməz. Əmr şəxsinin sonu e, mən qarıyam, irağ olzu sən qarıyasan, mən qarıya bilmərəm. Yəni qarıya bilmərəm, gözlə bilərəm də, hə. ha. Eee, mən qarıyam, sən qarıyasan, o qarıya. Düzdür? O qarı üçüncü şəxsin təkildir. Amma üçüncü şəxsin təkini e, belə deyə də, məsəl üçün o qarıya. Düzdür? O nəyidə qarıya. Üçüncü şəxsin əmr şəkli belə bitəmir axı. Mən qarıyım, sən qarı, o qarısın. Əmr üçüncü şəxsdə əmr feili üçüncü şəxsdə içinə s ilə bitəcək. yana bitməyəcək. Deməli nə olacaq? Qarı ya olacaq arzu şəklində, arzu. Pistol olsa arzudur. Bel arzular eləmir. Əmr şəxni olan feili çimi düşünmək olan cavab C variantı. Getdi. 5-ci sualın izahına baxırıq. Görək burada bizdən nə istənilir? Deyir ki, hansı cümlədə kökləri antonim olan sözlərdən yaranmış. Biri isim, digəri sifət olan sözlər işlənmişdi. Başa düşdüm. Tərcümə eləyəcəm indi. Bax, köklər bir-birinə nə olmalıydı? Antonim olmalıydı. Yəni sözləri kök və şəkildə ayıracaqsan. Orda köklər içində bir sözlə başqa bir sözlərin kökləri içində antonim tapacaqsan. Antonim tapacaqsan. Eyni zamanda bu antonimin birindən isim yaranmış olacaq, birindən sifət. Gəlin elə ağlımıza gələn variantdan başlayaq. Məsəl üçün burada tez sözüyünə rahatdır. Tezlik aparatını götürmək üçün gecikən, yəni rahat görünürdü. Yəni təəssüfdür. C camir nədir? Olsun Samir. Samirdir. Çoxdur. Deyə, bunlarda axtarmağın mənası yoxdur. Burada iki dənə üzrətmə söz var. İki dənə üzrətmə söz olub yəni, təəssüflənmək də var. Əsas mənalarda gec ilə tez görünür də. Göründüyü üçün tezlik aparatın götürmək üçün gecikən. Bax, tez nə? Gec bir-birinin antonimi, düzdür. Tezdən yaranıb tezlik ismi, gecdən yaranıb gecikən, gecikmə feili. Birindən isim yaranıb, birindən də yaranıb fel yaranıb. Amma mənə deyir ki, birindən isim yaransın, birindən sifət yaransın. Ə, çox maraqlıdır ki, bundan əyranı fəlsifətdir. Və sənin artıq bir ordans birliyin olmalıdı. Fəlsifətin sifəti ayıracaq bir biliyin olmalıdı ki, həzir çəkməsin. Gecikən, gecikmi? Sizə bax ona görə videolarda başımı yolurdum. Ki fəlsifət çəkilçilərin öyrənin. Fəlsifə çəkilçin. Görən adam dərhalə ki bu fəlsifətdir, götürmür. Görürsüz? Dərman kimi bizə lazım olur. Sonra gəlirəm D-yə. Nilay nilay Ağlayan bacısını sakitləşdirmək üçün gülməli oyunlar çıxarırdı. Ağlamaq və gülmək. Nə də bunlar? Bir-birinə antonimdir. Amma ağlamaq da, yəni ağlayan da gülməli də, ikcisi də nədir? Fel və sifət. Bunlar düzəltmə söz deyil ki, birindən isin birindən sifət yarana. Ona görə bu variantlarda götürmürük. Yə-yə baxıram. Azğın düşmən çoxluğun qarısında geri çəkilməlidir. Azğın sifətdir. Çoxluq isimdir. Azla çoxun birnə, birindən e, sifət düzəldi. Birindən isim düzəldi. Şərtimiz ödəndimi? Ödəndi kimi görünür. Ödənməyib. Nöşün, niyə? Azğın sözü nədən yaranıb? Azmaq felindən yaranıb. Çoxluq nədən yaranıb? Azlıq, çoxluq. Çox sayından yaranıb. Hə. Antonimlər fərqli nitq hissələri ola bilərmi? Ola bilməz. Deməli, azmağın antonimi, azmaqdır. Bunun antonimi çox necə ola bilər? Ola bilməz. Mümkün deyil. Düzdür? Yəni bir sözün omoniminin antonimi, bir sözün özünün antonimi onun omonimdə omoniminin də antonimi olmaz. Yəni az felinin Deməli az sayının antonimi nədir? Antonimi də çox, amma çox da bunun antonimi olmaz ki. Amonimi azmaq fel, başqa mənad, başqa sözdür. Belə. Sonra ə, bu getdi. Başqa nə qaldı? Hə, qaydaq indi B-yə, B-də ciddi bir şey yoxdur. Boşluq var, ə, savad var. Savadla boş da bir-birinin antonimidir və ya boşla qaldırmaq da Yəni e, belə deyim Antonimdir. Onca cür də çıxıram yuxarı. Fikirləri çox yayğın idi. Pambıq yığımını başa çatdırmasından xəbər tutmamışdı. Deyərəm bura. Bax. Yayğın e, yaymaqdır, yığım yığımaqdır. Nəysə yaymaq, bir də nə isə yığımaq. Antonimdirmi? Bəli, antonimdir. Yaymaq sözündən bunların içindən antonimi olduğunu qəbul etdi, bəli etdi. E, yaymaq sözündən nə yarandı? yayğın sifəti. Bax, kökləri antonim olan. Antonimdir? Bəli. Yaranmış sözlərdən biri isim. Yığım nədir? Nə yığım, isim. Digəri sifət. Digər nədir? Sifətdir. Vəssalam. Deməli bunlar nə olacaq? Bir-birinə antonim olan sözlər. Bu ən cavabımız ödədi. Bu sual ə bu il üçün miqə hazırlaşan müəllimlərimiz üçün hazırladığımız suallardan amma bir, sadəcə biridir bu. Sadəcə bir sualdır. Maraqlı suallardan biridir. Əvvəlcə qruplarımıza təqdim etmişdik. Görən başqava bu ötən illər miq imtahanında tətbiq edilirdi müəllimlərə. Bu ibtidai sinif müəllimlərinə təqdim etdiyimiz suallardandır. Bu ibtidai sinif müəllimlərimizə təqdim etdiyimiz suallardandır. Bu bu hə miq üçün yazılmış sual. Yəni fərq yoxdur. Hər kimin üçün yazılmış suallardan bir hesab olunur. Belə, yəni e, filoloqlar əgər izləyirsənsə, yəni imtahan üçün bax bu cür, bu cür, bu cür nədir? Bu tip suallar çalışın, işləyin e, və nə qədər bu tip sual çox işləyəcəysə, o qədər sizin üçün faydalı olacaq. Baxın, artıq o era getdi. Hətta e, bu şərt daxilində görürsüz biz A, B, C, D, E vermişik. Hətta bunu daha gözəl olar ki, 1 2 3 4 5 6 6 dənə 6 cümlədə belə bəyən çox seçimli sual qoya, qoyulsun ki, bu zaman sizin üçün daha faydalı olar. Yəni məndən sizə tövsiyə, e, belə də 2 dəfə bizim qrupda bir deyincə, müəllim bizə Endirabadi cümlələrini təhlil deyin. Həm müəllimə və yoxsa müəllim bizi mən izləyirsə, e, demə istəyirəm ki, Endirabadi deyil, bu cür suallar bu cür olur bu tipdə olur. Hətta bunun kimi çox seçimli və yaxud uyğunlaşdırma və yaxud da bunu deyək bir varianta qoyur, deyir ki, antonim olan sözlərdən yaranmış söz bir isim digər sifətə onun söz işlənmişdir. A qoyur, deyək A-ya bunu uyğunlaşdır. B-yə deyək başqa sözlər qoyur. Və sən, yəni sualın həcmini bacardıqları qədər uzadırlar ki, yəni siz yəni belə deyək də yoxlasına görə nə var, nə yox. Belə. Deməli, məncə artıq suallarımızın sonuna gəlib çatdıq. Filoloqlar sizlər üçün irəlidə nəzərinə tutmuşam, çətindipli suallardan ibarət bir neçə, beşlik suallardan ibarət bir neçə video hazırlamaq istəyirəm. Görək özünüzü bir sınayın, görək elə nə var, nə yox. Yaxşımı? İnşallah hər şey yaxşı olacaq. Yəni çox çalışın, çox əziyyət çəkin, sonda nəticəsini görəcəksiniz. Şərt deyil, bu hissələr şagirdlərimizə aid deyil. Yəni şərt deyil ki, 7-ci imtahanda DIYC 90 faiz nəticə göstərəsəniz, 80 faiz nəticə göstərə bilər, amma sizsə fəqih ixtisasını mükəmməl öyrənirsiniz ki, sınaq hazırlığı keçəndə, uşaq öyrədəndə sıxıntınız yaranmasın. Belə dostlar, Ə, izahımızın sonuna gəlib çatdıq. Videomuzu bəyəndisə, xoşunuza gəldisə, bu cür testlər istəyirsə, kanalımıza abunə olmağı və fikir bildirməyi yaddan çıxarmayın. Hələli, sağ olun.